uzunluğu ölçmək üçün bir təcrübə həyata keçirək. Bu xəttin tərəflər arasındakı məsafəsi 1 düyümdür, yəni 2,5 sm. Bəs bu oyuncaq maşının uzunluğu təxminən nə qədər olar? Gördüyünüz bu xətt yuxarıda bizə təqdim edilən xətt ilə eynidir, yəni ki, bu da 1 düyümdür. Lakin indi gəlin görək, bu xəttdən bizə neçə ədəd lazımdır ki, maşının bütün uzunluğunu ölçə bilək. Əgər mən buraya qədər başqa bir xətt çəksəm, təxmini hardasa bu 2 düyüm edəcək. Bu 1 düyüm. Bu 2 düyüm. Daha sonra 3 düyüm və nəhayət 4 düyüm. Beləliklə, burada maşın təxminən 4 düyüm uzunluğundadır. Gəlin uzunluq hesablanan başqa bir təcrübəyə baxaq. Siz şəkildə 2 günə baxan görürsüz. Verilən qiymətə nəzər salaq. Birinci günə baxanın hündürlüyü 40 sm-dir. Bəs bu zaman ikinci günə baxanın hündürlüyü nə qədər olacaq? Gəlin, birlikdə fikirləşək. Mən bura qırıq-qırıq xətt çəkirəm. Gördüyünüz xəttin hündürlüyü digər günə baxanın hündürlüyünün yarısı qədərdir. Bəs o zaman 40-ın yarısı neçə edər? Deməli belə, 40 4 onluqdan ibarətdir. 4 onluğun yarısı 2 onluq olacaq. Bu isə təxminən 20 sm edəcək. 3. Bunu digər bir üsulla da izah etmək olar. Göründüyü kimi xətt təxminən 20 sm-dir. Əgər bütöv bir əşya 40 sm-dirsə, o zaman onun yarısı 20 sm olacaq. Bu isə 10 sm olacaq. Yazaraq bir daha göstərirəm. Bu 10, bu 20, bu 30 və sonunda isə 40 sm olacaq. Beləliklə biz günə baxanın 40 sm hündürlükdə olduğunu müəyyənləşdirdik. Bu isə onun tam yarısı olacaq ki, nəticədə 20 sm-dir.